Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu həyat yoldaşı Rafiq Əliyev ilə bağlı yayılan iddialara cavab verib. Biqaz xəbər verir ki, sosial şəbəkədə ifaçının həyat yoldaşından ayrı yaşadığı ilə bağlı paylaşımlar edilib. Şəbnəm isə ünvanlanan suallara çox boş-boş xəbərlər yayırsınız, dincəlin. 11 ildir bir evdə yaşayarak, hər şeyimiz birdir. Oğlumuz da böyüyüb. Əliyev Əli Rafiq oğlu. Atası da onunladır. Cavabını verib. Qeyd edək ki, yayılanlara səbəb TikTok'da müğənninin həyat yoldaşının ilk ailəsindən olan oğlu İlk Nurun adından edilən paylaşım olub. Paylaşımda Şəbnəmlə Rafiq Əliyevin ailəli olmadığı yer alıb. Rafiq Əliyev isə Xəbərçi Az Instagram səhifəsinə açıqlama verərək Şəbnəm Tovuzlu mənim həyat yoldaşımdır. Artıq söhbət ola bilməz. Bunu illərdir hər kəs belə bilir. Mənim oğlum elə söz deməz. İnanmıram. Hər ikisi də balamdır, canımdır, qanımdır. Sözlərini söyləyib.